Hoş gördük. Yeniden sizinle həmişə olduğu kimi mənəm. Həkim, psixoterapeut, yalan üzrə ekspert, bədən dili üzrə mütəxəssis Elmay Rəhimov Tambovski. Kişi və qadın evlilik münasibətlərində əgər kişinin xəyanətinin üstü açılarsa, kişinin uydurduğu bir çox bəhanələr vardır. Hansı ki, indi onlardan bəhs eləyəcəm. Nömrə 1. Kişilər bu şəkildə yaradılıb və kişilər hər zaman sağa-sola getməlidir. Nömrə 2. Adi sekslə məşğul olmaq xəyanət deyildir. O sadəcə həmin anda gördüyüm işdir. Sənsə mənim bütün həyatımsan. 3. Sekslə məşğul oldum, çünki içkili idim. 4. Təsadüfən məşğul oldum. Hansı ki, təsadüfən aydın məsələdir ki, bu heç vaxt ola bilməz. Belə bir şeyin olması üçün bunun müəyyən dərəcədə planlanması lazımdır. Ən azından söhbət getməlidir ki, harada və necə görüşəcək. 5. Bütün kişilər xəyanətkardır. Doğrudur, müəyyən bir qismdə kişilərin çoxu xəyanətkardır, amma bütün kişilər də yox. 6. Və bu çox maraqlısıdır. Biz səninlə mübahisə etmişdik, sözümüz çəp gəlmişdi, sən mənim xətrimə dəymişdin, ona görə mən sənə xəyanət etdim. Bu qədər.